Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birini salamlayıram. Bugün çox maraqlı bir video qarşınızdayam. 5 manata diləyirəm. Bəlkə də bu bir çoxları tərəfindən mənfi bir fikir kimi gələcək. Yəni niyə görə başlığını belə qoyuram? Bu da bir reklam olsun. Yəni ən azından müəyyən tələbələr bu reklamı görsün və gəlsin həqiqətən də. Müsbət mənada yəni qoymuşam bunu. Yəni 5 manata mən əlbəttə ki dil öyrətmirəm. Sadəcə 5 manat ərzində 5 manatda nə edəcəksiniz? Məsələn mən müxtəlif dillər verəcəm. Orada amma bir dilə qoşula biləcəksiniz. Yəni 5 manat ödəyib 10 dilə qoşulmaq yox. Məsələn ingilis dil qrupuna qoşulanda məsələn 5 manat ödəyəcəksiniz. Mən sizi qrupa atacağam və orada gündəlik olaraq ifadələr, videolar, kitablar, hər şey paylaşılacaq yəni. Yəni bildiyiniz 5 manat ərzində yəni bir dil üzrə hər şey paylaşılacaq günlərdir. 3-4 paylaşım olacaq ən azından. Hərdən məsələn mən video dərslərimi də ata bilərəm, orada izahlı səsli dərslərimi də ata bilərəm ora. Yəni belə-belə etap-etap gedəcək. Yəni sadəcə 5 manat içərisində olacaq, amma ki bilmirəm WhatsApp qrupunda olacaq yoxsa Instagram qrupunda, onu bilmirəm. Üzr istəyirəm, Telegram qrupunda, amma ki növbəti həftə içərisində bu başlayacaq. Qoşulmaq istəyən şəxslər aşağı kommentar bölməsinə yazsın. Mütləq şəkildə aşağıda kommentar bölməsinə yazsın. Mən başlayanda o kommentar bölməsində cavab kimi yazacağam. Amma ən yaxşısı isə mən aşağıda Gmail ünvanımı və Facebookumu da buraxacağam. Və orada yazıb, necə deyim, başlamaq istəyənlər mənə yaza bilər. Çox sağ olun.